hoy zəlzələsinin masajları. Bir neçə gün öncə Cənub Azərbaycanın Xoş şəhərində zəlzələ oldu. Zəlzələdə ona yaxın vətəndaşımız canını itirdi. Mina yaxın vətəndaşımız yaralandı və çox sayda ev külli və ya qismî şəkildə ziyan gördü. Bu səbəbdən 10 minlərcə vətəndaşımız qışın soyuğunda evsiz və açıqda qaldı. Bu arada mövsümün qış olması və havanın soyuq və qarlı olması zəncərləzadələrin durumunu daha da çətin və ağır hala gətirib. Təbiəti olaraq bu durumda hamının gözü dövlət və ilgili qurumlara baxır. Normal bir ölkədə dövlətin ilgili qurumları bu durumlara öncədən hazır olmalı və ən qısa zamanda gərəkli yardım və dəstəklər afət bölgəsinə çatdırmalıdır. Yalnız məyus ki, bir dəfə daha hamı gördü ki, İran'da normal bir dövlət yoxdur və əslında çox da böyük sayılmayan bir təbii fəlakətdə belə dövlət normal işini görə bilmir. Zəlzələdən günlər sonra belə dövlət yardımları yetərsiz, gec və düzənsiz vəziyyətdədir. Çadır və ərzaq gözləyən insanlar dövlət qurumlarının qarşısında izdiham edirlər. Rejimin güvenlik güçləri isə insanlara yardım etmək yerinə şiddətdən istifadə edərək toplaşan insanları dağıtmaya çalışırlar. Hətta sosial mediada yayınlanan bir görüntüdə rejim güclərinin zəlzələzadə xalqı təzyiqli su ilə dağıtmaya çalıştığı görülür. Ki soyuq və qarlı havada üstəlik evi və istilik imkanı olmayan insanlara qarşı Təzlikli sudan istifadə etmək ən qeyri-insani və vahşi davranış sayılır. Mediyada yayılan çox sayda xabara görə, rejimin yetərli və düzənlə yardımlarından ümid kəsən xalqımız özü hərəkətə keçib və geniş səviyyəli yardım kampaniyaları başladı. Təbriz, Urmul, Ardabil, Salmas Sultuz, Sayınqala və daha bir çox şəhərimizdən yüzlərcə maşın yardım toplanıb və Xoya göndərilib. Yalnız gələn məlgilərə görə xalqın toplayıb göndərdiyi yardımları belə orqanizə edib, yönləndirməkdən aciz olan rejim, Cənub Azərbaycan şəhərlərindən gələn yardımlara mane olmaya başlayıb. Bu bir haldadır ki, hələ çox sayda ailə gecələri qışın soyuğunda Açıq ərazidə keçirmək məcburunda qalır və arzaq yetərsizliyi yaşanır. Daha da acısı bu ki, bu qədər bərbad bir vəziyyətdə rejim Türkiyə Qızılayından gələn yardım təklifini radd edib və biz özümüz yetərli imkana sahibik deyir. Hal bu ki, yayılan görüntülər tam tərsini göstərir. Rejim bir də utanmadan Türkiyədən gələn yardım təklifini inkar edir. Amma Türkiyə qaynaqları İranın inkarını radd edib, yardım təklifinin doğru olduğunu ifadə ediblər. Gerçəkliyi də bir rejim öz vətəndaşlarına qarşı ancaq bu qədər laqeyd, qəddar və gərarsız ola bilər. Daha da acı bir durum ondan ibarətdir ki, bir halda ki Azərbaycan Türk milləti öz imkanları ilə Xoya yardım etməyə çalışır və hətta İranın digər qeyri-fars millətləri imkanları daxilində az və ya çox Azərbaycana yardım etməyə çalışırlar. Bir daha fars mediyası və toplumunun Azərbaycana qarşı soyuq yanaşması və laqeydliyi diqqət çəkdi. Yenə də Azərbaycanın çətin günündə fars mediyası və toplumunda yad və umursamaz yanaşma diqqətdən qaçmadı. Yenə də ancaq Azərbaycan öz yaralarını sarmaya çalışdı və fars dövlətindən, mediyasından və toplumundan qeyd etməyə dəyər bir yardım və dəstək görülmədi. İranın ərazi bütövlüyünü ağızlarında saqqız edən və onun hər qarışı üçün hansı fədakarlıqları edəcəkləri haqqında nağıllar deyənlər nədənsa bu günlərdə ortalıqda görülmədilər. Yəni bir daha isbatladılar ki, onlara Azərbaycanın sadəcə sərbəstləri lazımdır, xalqı yox. Əlbəttə Azərbaycanə bu yanaşma qəribə deyil və bunun keçmişdəki misallarından kitablar yazmaq olar. Xoizalzaləsi ancaq onun üçün yeni bir isbat oldu. Xoizalzaləsi bir daha iki şeyi ortaya qoydu. 1-ci İran rejimi bütün iddialarına rəğmen o qədər zəif və darmadağın vəziyyətdədir ki, addı bir təbii fəlakəti belə idarə etməkdən acizdir. 2. İranda bütün qeyri-fars millətlərə olduğu kimi, Cənub Azərbaycanə qarşı əlavə bir ayrı-seçkilik var və özəlliklə Cənub Azərbaycanın uçqar bölgələrində dövlət imkanları yox deyila biləcək qədər azdır. Ayrıca Bir sıralarının dediyi kimi, bəlkə də İran rejimi Cənubi Azərbaycanla yaşadığı gərginliyin qisasını Günəy Azərbaycanın fəlakətə uğramış sadə vətəndaşlarından almaya çalışır. Yoxsa bu qədər laqeydliyi necə normal saymaq olar? Hər halda Xoy zəlzələsi bir daha bizə göstərdi ki, müstəmləke vəziyyətində yaşayan və öz müqəddəratına hakim olmayan bir millətin Qara gündən qurtulacağı yoxdur. Biz də bu qara gündən qurtulmaq üçün öz müqəddərlərimizi öz əlimizə almalıyıq. MÜZİK